Yaxından Ağdam məscidinin görüntüsünü qurmuşdum Google xəritədən. Bu gün yenə baxırdım oralara. Gördüm ki, Ağdam məscidini əllərinlə kraskalayıblar. Proqram quranlar daha mənzərəli, daha görüntülü olsun deyə. Çünki nə qədər bu şəxsi bir idarədir, şəxsi bir proqramdır. Gəlir mənbəyidir kimlərəsə bu Google xəritə. Və nə qədər maraqlı olarsa, onlar o qədər çox yəqin ki, pul qazanırlar ya baxıcı yığırlar. Və o səbəbdən də bizim bu xəritə ilə maraqlanmamız, baxmağımız bütün Google proqramlarında qeydiyyata alındığı üçün onlar daha görüntülü eləmək üçün, daha maraqlı eləmək üçün öz xəritələrini Ağdam məscidini əlləri ilə daha görüntülü, daha qəşəng şəkil almasını təmin ediblər. Düz Ağdam məscidi dəyişməyib, bərbad haldadır yenə. Ancaq öz ağıllarınla bu yerdə hansısa bir dəyişiklik eləmək vicdanları qəbul edib, tələb edib. Çünki hər kəsdə vicdan var, az da olsa hər kəsin ürəyindən keçər ki, Allah evi üçün bir gözəllik eləsin. Bu xəritədə, bu Google proqramında işləyən, yəqin ki, hansı bir müsəlmansa, oradakı bax, bu şəkillərdir. Ağdam məscidini bu tərəfdən, buralardan şəkilini çəkib, internetə yüklənən hər bir şəkili yığıb bu məscidə aid və ondan bu məscidi quraşdırıblar. Və mən həqiqətən çox sevindim bunu görəndə. Ən azından virtual aləmdəsə məscidimiz bərpa olunur, gözəlləşir. İnşallah gün gələr bu məscidimiz həqiqətən də Ağdamların iştirakına verilər. Ağdamlar məscidlərinə qayıdarlar. Və inşallah mən də cümə namazının birini orada gəlib qılarım. Müqəddəs yer, qəhrəmanlar görmüş bir abidədir bu məscid. Məscidin içinə girmək istəyirəm, arzulayıram. Məscidin bir minarəsindən o birisi minarəsini, görüntüsünü paylaşırlar. Və Ağdamın bərbad bir vəziyyətdə olan halını. Qarabağ, Azərbaycan, Ağdam regionu, Qaraqacı, Səmət qəbirsanlıqdır, Ağdam qəbirsanlığı. Bu da yenə Bəhruz müəllimin çəkdiyi şəkillərdən Ağdamın bərbad bir halı. Ey Ağdamlılar, bu qədər əllərinizdə təsdiqimiz ola-ola bu devlərinizi tələb eləsəniz dünyadan, birinin bir keçisi itəndə onu tələb eləyib ödətdirir. Bu qədər evləriniz, yurtlarınız bərbad hala saldırılıb ermənilərlə və onlar da tam boynuna alırlar ki, biz bunu eləyən, bunları tələb eləsəniz hər bir evinizin. Axıya Ağdamlılar, sizin qabiliyyətiniz var, bacarığınız var, elminiz var. Axın qəbir sandıqlarınızı nə eləyiblər, nə hala salıqlar, nə qədər baxımsız. Bəhruz Əsəd Bəylinin qabır 2018-ci ilin dekabrında çəkdiyi şəkillər, köhnə dəyirman. Bunu Ağdamlılar tanıyar, mən tanımadım. Karvansara, 17-ci əsrin karvansarası, tariximizi belə məhv edirlər erməni. Sizə təşəkkür edirik, Bəhruz Əsəd bəy, Allah razı olsun. İnsansız qalmış Ağdam məscidi. Biz buralarla maraqlandığımıza görə Google xəritəsini quranlar buraları bəzədilər. Elə bilirlər ki, biz məscid şəklindən zövq alacaq. Bu ki, bizə daha acı hisslər oyadı. Biz nələrimiz itirmiş, nələrimiz var imiş və nələrimiz itirmiş. Bəhruz Əsəd Bəylinin çəkdiyi şəkillər. Ey müsəlmanlar, boynumuzun haqqı deyilmi buraları azad eləmək? Torpaqlar tək Ağdamlılarındır, bu məsciddə tək Ağdamlara aid, azan tək Ağdamlara aid, Suriyada, Əfqanistanda cihad edirlər, öz müsəlman, öz müsəlmanları ilə. Ay qardaş, ermənilər alıblar öz torpağımızı, siz də heç səsinizi çıxartmırsınız.